Xəbər bələdçisi YouTube kanalından hər birinizi salamlayıram. Zəhmət olmasa videodakı xəbərləri izləyərək videonu bəyənin. Videonun aşağısından Qarabağ Azərbaycandır yazın ki, erməni şərəfsizləri kanalı şikayət edə bilməsin. Ermənistan baş naziri Nikol Paşinyan və İran prezidenti İbrahim Rəis arasında telefon danışığı olub. Bu barədə Ermənistan hökumətinin mətbuat xidməti məlumat yayıb. Telefon danışığı zamanı həm söhbətlər Ermənistan-İran münasibətlərinin inkişafı ilə bağlı bir sıra məsələləri müzakirə edib, ölkələr arasında iqtisadi əlaqələrin möhkəmləndirilməsinin vacibliyini qeyd ediblər. Həm söhbətlər iki ölkə arasında yüksək səviyyədə əlaqələrin davam etdirilməsi barədə razılığa gəliblər. Gəncənin bombalanması çox böyük səhvdir. Bu barədə erməni ekspert Armen Qriqoryan açıqlama verib. O, 44 günlük müharibə zamanı oktyabrın 10-dan 11-nə keçən gecə Gəncənin bombalanmasını böyük səhv adlandırıb. Oktyabrın 10-dan 11-nə keçən gecə Ermənistan Gəncəni bombalayır, 60 dinc Gəncə əhalisini raket atəşinə tutur. Mən indi öz fikirlərimi deyəcəm. Bilirəm, çoxları məni qınayacaq, tənqid edəcək və vətənpərvər olmamaq da günahlandıracaq, amma mən bunu deməliyəm. Hesab edirəm ki, bu çox böyük bir səhvdir, deyə Qriqoryan bildirib. O, Azərbaycana, ümumiyyətlə türklərə qarşı çıxışlarla tanınır. Lakin bu çıxışı divan qəhrəmanları olan erməniləri həqiqətən özündən çıxardıb. Sadəcə, erməni xalqı isə Ermənistanın sosial-iqtisadi problemlərindən canını qurtarmaq üçün köçüb gedir. Ölkəni həmişə tərk edir, hətta Azərbaycanda yaşamağı arzulayır. Yanvarın 2-si saat 18 radələrində Dövlət Sərhəd Xidmətinin sərhəd qoşunlarının müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu Kiçik Çavuş Əvəzli İlxan Məhəmmədoğlu naməlum səbəbdən öz xidməti silahından atəş açmaqla xidmət etdiyi sərhəd zastavasının hərbi qulluqçuları baş leytenant İsmayılov Yusif İsmayılovunu, Kiçik Gizir Cəlizadə Amil Fuaroğlunu və Kiçik Gizir İbrahimov Rəfail Natiqoğlunu qəsdən öldürüb. Gizir Cəlilzadə Amilin atası Fuar Cəlilzadə Modernaza açıqlamasında bildirib ki, ona hadisənin təfərrüatı ilə bağlı tam məlumat verilməyib. Çox ağırdır, evladımın ani ölümünü qaldıra bilmirəm. Oğlum 1999-cu ildə Siyazən rayonunda anadan olub. 2017-2019-cu illərdə hərbi xidmətdə olub. Hərbi xidmətdən qaydandan bir müddət sonra yenidən müddətdən artıq xidmətə getdi. Vətən müharibəsində də iştirak edib. İşğal olunmuş ərazilərimizin demək olar ki, hamısının azadlığı uğrunda gedən döyüşlərdə iştirak edib. Subay idi, arzuları vardı. Cəlizadə bildirib ki, ölən gün oğlu ilə iki dəfə telefonla danışıb. Dünən səhər saatlarında danışmışıq. Yaxşı olduğunu dedi. Üç oğlum var. O bir oğlum Cəlizadə Məcnun da vətən müharibəsində iştirak edib. Su qovuşanın və Laçının işğaldan azad olunması uğrunda göstərdiyi qəhrəmanlığa görə təltif olunub. Kiçik oğlum Yusifin 12 yaşı var. O deyib ki, oğlunun nəşi bugün saat 5-6 radələrində rayona gətiriləcək. Əgər gec olmasa, bugün oğlumu şəhid kimi dəfn edəcəyik. Mərhum Amilin qardaşı Məcnun Cəlizadə Modernaza açıqlamasında bildirib ki, sonuncu dəfə qardaşı ilə gün orta və ölümündən 14 dəqiqə öncə danışıb. Zəng elədi ki, anama Yasin oxutdu. Ölməmişdən 14 dəqiqə öncə 17:46-da zəng edib soruşdu ki, oxutdurduğun. Həmin gündə gün orta saatlarında xalalarımla danışanda deyib ki, anamı yuxuda görmüşəm. Görürəm ki, saat alıb qəbrinin üstünə getmişəm. Amil 6 ayın əsgəri olanda anam Cəlova sevdə vəfat etdi. İlə yenicə çıxıb. 18 il Siyazəndə ibtidai sinif müəlliməsi kimi çalışıb. Yüksək şəkən xəstəliyindən əziyyət çəkirdi. Ötən il sentyabrın 18-də koronavirusdan rəhmətə gedib. Cəlizadə qardaşının kiçik gizir kimi çalışdığını və bütün əsgərlərin ondan razılıq etdiyini söyləyib. Bütün əsgərlər ondan razıdır. Nə vaxt sən gedirdi, telefonuna əsgərlər cavab verirdi. Onların daim ailələri ilə əlaqə saxlamalarına yardım edirdi. Pəxis olan əsgərləri zəng edib deyirlər ki, qardaşın bizə komandir yox, qardaş idi. Çox sarsılmışıq. Niyə? Nə üçün? Biz də bilmirik. Bütün bunların cavabı araşdırmalardan sonra biliniləcək. 44 günlük müharibədən sonraya baxsaq, görərik ki, əvvəlki vaxtlarla müqayisədə son zamanlar əsir düşən şəxslərin geri qaytarılması məsələsində Ermənistan tərəfində də bir kompromis meyilləri artıb. Bunu Milli Az açıqlamasında hərbi siyasi ekspert İlman Qasımov deyib. O bildirib ki, sülhməramlılar Qarabağda vəzifə və səlahiyyətlərini çox aşırlar. Artıq hər iki tərəfin əsir düşənlərin şərtsiz geri qaytarılmasında görürük ki, Paşinyan tərəfindən də artıq müəyyən qədər loyallıq var. Hazırda aydın məsələdir ki, Ermənistandakı müxalifət radikal qruplaşmalar
qurumlar çalışırlar ki, Azərbaycanla münasibətləri gərgin olaraq saxlasınlar. Bununla da Ermənistan baş nazirinin kommunikasiyalarının açılması, sərhədlərin delimitasiya və demarkasiya məsələsində, eyni zamanda böyük sülhün imzalanması prosesində tərəddüd içində qalsın və bu işlərin icrasına can atmasın. Paşinyanın son keçirdiyi müşavirələrdə nəqliyyat kommunikasiya infrastrukturlarının qurulması ilə Ermənistan iqtisadiyyatına nə qədər xeyir götürəcəyi, Ermənistanın beynəlxalq ticarət yoluna çevriləcəyi məsələsi ilə bağlı tez-tez açıqlamaları ilə diqqət çəkir. Paşinyan bununla bağlı işçi qrupunun hesabatını da dinlədi. Yenidən bu kommunikasiya xətlərinin fəaliyyətin başlamasına görə yenidən ora maliyyə ayrılmasını gündəmə gətirdi. Son zamanlar bu məsələlərdə Paşinyanın aktivliyi artıq sezilir. Lakin Rusiya sülh məramlarının müvəqqəti səlahiyyət zonası olan Qarabağdakı ərazilərdə göstərdikləri fəaliyyət onların missiyasını, vəzifə və səlahiyyətlərinin çox aşır. Bu da hər zaman olduğu kimi Rusiyanın hiləgər diplomatiyasının tərkib hissəsidir. Xocalıda erməni separatçı rejim qalıqları, qanunsuz erməni silahları üçün yeni hərbi hissə tikilib. Ora xeyli texnika və sursat toplanılıb. Yeni postlar qurulur, səngərlər qazılır. Bununla bağlı əlimizdə xeyli faktlar var. Görünən odur ki, Rusiya bunu ermənilərdə özünə inam, güvən yaradaraq daha çox ermənilərə Qarabağa köçürtmək istəyirlər ki, bununla da demoqrafik vəziyyəti dəyişməyə planlaşdırırlar. Rusiya beləcə bölgədə vəziyyəti az da olsa gərgin saxlamaqla, bunu lazım olan zaman əlində rıçaq kimi istifadə etməklə separatçı qüvvələr və onların əlində toplanmış silah-sursatlardan öz maraqları üçün istifadə etmək istəyir. Bu yolla da istədikləri zaman vəziyyəti gərginləşdirməyə nəzarəti əllərində saxlamağı planlaşdırırlar. Onlar üçün əsas bu lazımdır, amma bütün bunların müqabilində Azərbaycan yenə də öz işini görür, öz hərbi gücünü artırır. Dövlət Sərhəd Xidmətinin hərbi qulluqçularını qətlə yetirən şəxs saxlanılıb. Bu barədə Oxur 24.com Baş Prokurorluğu mətbuat xidmətində məlumat verilib. Bildirilib ki, yanvarın 2-sində saat 18 radələrində Dövlət Sərhəd Xidmətinin sərhəd qoşunlarının müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu Kiçik Çavuş Əvəzli İlxan Məhəmmədoğlu naməlum səbəbdən öz xidməti silahından atəş açmaqla xidmət etdiyi sərhəd zastavasının hərbi qulluqçuları başçı itinən İsmayılov Yusif İsmayılovunu, Kiçik Gizir Cəlilzadə Amir Fuaroğlunu və Kiçik Gizir İbrahimov Rəfail Natiq oğlunu qəsdən öldürüb, daha sonra silahını ataraq hadisə yerindən qaçıb. Həyata keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində İlxan Əvəzli 3 yanvar 2022-ci il tarixdə saat 00:30 radələrində Laçın rayonunun Manxələf kəndi ərazisində aşkar olunaraq şübhəli şəxs qismində saxlanılıb, cinayət işi prokurorluğunun rəhbərliyi tərəfindən xüsusi nəzarətə götürülməli istintaqın davam etdirilməsi hərbi prokurorluğun istintaq idarəsinə həvalə edilib. Hazırda hadisənin təfərrüatlarının müəyyən edilməsi istiqamətində intensiv istintaq hərəkətləri davam etdirilir. İstintaqın gedişatı barədə əlavə məlumat veriləcək. Azərbaycanda 2022-ci il üzrə kişilərin və qadınların pensiya yaşı açıqlanıb. Azərbaycanda 1 iyul 2021-ci, 30 iyun 2022-ci il tarixində kişilərin pensiya yaşı 65 il, qadınların pensiya yaşı 62 il 6 ay olacaq. 1 iyul 2022, 30 iyun 2023-cü il tarixində isə kişilərin pensiya yaşı 65 il, qadınlar üzrə 63 il olacaq. Qeyd edək ki, əmək pensiyaları haqqında qanunun 7-ci maddəsində nəzərdə tutulmuş kişilərin yaş həddi 2017-ci il iyulun 1-dən başlayaraq 2021-ci il iyulun 1-dən, qadınların yaş həddi 2017-ci il iyulun 1-dən başlayaraq 2027-ci il iyulun 1-nədək hər il 6 ay artırılır. Əmək pensiyaları haqqında qanunun 7-ci maddəsinə əsasən pensiya yaşına çatmış şəxsin fərdi hesabın sığorta hissəsində qeyd alınmış pensiya kapitalı, əmək pensiyasına minimum məbləğindən az olmayan pensiya təminatını imkan verdikdə, sığorta stajından asılı olmayaraq bu pensiya təminatının imkan verməzlikdə isə azı 25 il sığorta stajı olduqda yaşa görə əmək pensiyası hüququ var. Ən kiçik bir səhv və hücum illüziyası halında İsrailin həyatı İran raketləri ilə qaralacaq. İsrailə belə xəbərdarlığa Tehran cümə namazı xətibi Ayətullah Seyid Əhməd Hatəmi edib. İsrailin İrana mümkün hücumu haqda deyilənlərə sərt reaksiya verən Hatəmi bildirib ki, Siyonist rejiminin ən kiçik xətası halında İran silahlı qüvvələri onlara qarşılıq verəcək. İran İnqilab Keçiciləri Korpusunun 17-ci Böyük Peyğəmbərinin təliminə işarə edən Hatəmi İranın bundan sonra belə çəkindirici təlimlər keçirəcəyini bildirib. Ən kiçik bir səhv və İranlara hücum etmək arzusunda olsa,
İsrailin həyatı İran raketlərlə qaralacaq. Hatəmi həmçinin İslam İnqilabi Keçiciləri Korpusunun güc qüvvələrinin keçmiş komandanı Qasım Süleymaninin ölümünün ikinci il dönümünü yada salarkən deyib ki, İran ABŞ-ın Ayn Əl-Əsəd bazasına hücum edərək Amerikaya ağır zərbə vurub. Amma son Qisa Süleymanı suiqəstinin bütün günahlarından xüsusən də bu cinayəti açıq şəkildə iddia edən Trumpın cəzalandırılması olacaq. İsrailin ötən həftə Suriyanın Lazakiya limanını vurduğunu, ərzaq və dərman anbarlarını hədəf aldığını xatırladan Ayətullah Hətəmi bildirib ki, onlar daimi təcavüz və terrorun arxasınca qaçırlar, lakin onların Allahın lütfü ilə məhv olmaqdan başqa aqibəti olmayacaq. Çinin Suhu portalının köşə yazarı Qara Dənizdən ən son ABŞ-ın F-35 qırıcılarının kütləvi hava hücumuna Moskvanın mümkün cavabını proqnozlaşdırıb. Müəllif ABŞ və NATO-nun qoşunlarını Rusiyanın cənub sərhədlərində cəmləşdirməkdə davam etdiyini qeyd edib. Yazar bildirir ki, bölgə təkmilləşdirilmiş hava hücumundan müdafiə, çoxfunksiyalı radiolaksiya, stansiyası və havada incə hədəflərin aşkarlanması və izlənilmə sistemi ilə təchiz olunub. Hansısa təcavüzkar hərəkətlər olarsa, NATO böyük sürprizlə qarşılaşacaq. Müəllifin sözlərinə görə F-35-lər Krımda yerləşdirilən modernləşdirilmiş S-300 PM-2 hava hücumundan müdafiə sistemləri vasitəsilə 200-250 km-dən zərərsizləşdiriləcək. Amerika F-35-ləri Rusiyanın hava məkanını pozan kimi onlar bu qurğular tərəfindən amansızcasına vurulacaq deyə yazar qeyd edib. İŞİD Suriyanın Badiya səhrasında hərbiçilər daşıyan avtobusa raket zərbəsi endirib. Bu barədə Suriya Dövlət Televiziyası məlumat yayıb. Məlumata görə hadisə zamanı azı 5 əsgər ölüb, 20 əsgər isə yaralanıb. Digər tərəfdən Dövlət Televiziyası ölkənin şimal-şərqində yerləşən Hasekedəki ABŞ hərbi bazasına minatanlardan atəş açıldığını bildirib.